Dostlamaçlar, bu cinsə video koşacaq, adı Prefire. İndi görəcəyik, modo 005 necə oynayır. Sizə bugün göstərəcəyik ki, necə buradakı güclü adamlar bizə haşiyat öldürürlər. Bugün sizə necə güclü oynadığımı göstərəcəyik, baxın. Oyuna başladık. Şimdi baxın və necə oynanır. M60. Əlbəttə bu çox xoşuma gəldiyim XM8 ən sevdiyim avtomatlardan biridir və indi adam görürəm. Va adam görürük. Və bir adamız o hal-hazırda əlimizdədir. İndi görək, obri adamlar da bizi öldürə biləcək. Məncə də düşünürəm, məndən güclü oynayanlar da var. Onu da öldürdüm mən. Hal-hazırda 2 nəfər, gördüyünüz kimi kölüm 2-dir. Və onun vəşbəşlərinə baxdıq. Və pullar. Və görək adam hal-hazırda və yerə hal-hazırda adam gördüyünüz kimi onu öldürmək gəsən çətin eymiş. Onu da öldürdüm. 4 kilim var. Hələ isə sonun getməyib dostlar. Oyuna girən kimi bir nəfəsini vurdum. İndi görərik. Görək, bəlkə ayırdım yerə. Oy, adam var maşınla dostlar. Hal-hazırda biz bura minib adamı daha da öldürməliyik. Amma adam hal-hazırda yoxdur. Adam yoxdur. Dostlar, gördüyünüz kimi adamlar yoxdur. Ama məncə də burada bir adam var. Ne
Burada iki adam oluyor. Gördüğünüz gibi adam var. Buralarda. Belki o bizi öldürebildi. Ona göre de çok özümden emin değilim. Dostlar gördüğünüz gibi adam çok güçlüdür. Onu öldürmek benim için biraz çetin olabilir. Dostlar adam görünmür neyse. Oy adamı gördüm. Vat dostlar adam kaçtı. Onu hemen görebilirler. Dostlar o adamı daha da bilir. Daha da yok. O adam çıxdı əziz dostlar. Ben adama 8 xal hediye istedim. İndi görək. Ay dostlar öldüm. Heyf ki abunə olmağı unutmayın. Sağ olun. Sağ olun. Görüşürüz. Doğrudan layık gəl.